Xersonu tərk edən işğalçı Rus ordusu əskərlərinin Dnepr çayını keçməsinin görüntüləri yayılıb. Rusların çəkib paylaşdığı kadrlardan göründüyü kimi düşmən əskərləri texnikalarını ataraq Antonov körpüsünün altı ilə piyada gedir. Texnikaların isə bərələrlə keçiriləcəyi deyilir. Как я понимаю, паром оставляют на колесную технику и вообще на технику. Да ну я вижу, ну что сделать. Пусть хоть как-то туда уходит. Наши мальчишки.